Bütün siyasi partiyalar namizədlərini elan etmədiyi halda Azərbaycanda növbədən kənar prezident seçkisinin keçirilməsi haqda sərəncam verilib. Fevralın 5-də ölkə başçısı İlham Əliyev seçkinin vaxtını oktyabrdan aprelin 11-nə çəkib. Gözlənilməz seçkinin məramı nədir? Durum ondan ibarət ki, bax, mən hal-hazırda sizin üçün necə gözlənilməz bir vəziyyətdə müsahibə verirəm. Mən də qeyri-müəyyən bir vəziyyətdəyəm. İstər geyimim, istər formam olaraq, yəni fövqəladə vəziyyətdəyəm. Cəmiyyət də bu günləri hal-hazırki durumda seçkiyə münasibətin belə obrazlı ifadə edərdim. Yəni. Mərkəz Seçki Komissiyasının keçmiş üzvü Akif Qurbanov deyir ki, iqtidar seçkinin 7 ay əvvələ çəkilməsinin nədən irəli gəldiyini cəmiyyətə açıqlamalıdır. Ölkədə gözlənilən mümkün sosial-iqtisadi çətinliklər, eyni zamanda xarici təzyiqlər və hakimiyyət üçün münasibətlər bu prosesin vaxtının dəyişməsini diktə edəcək və görünür ki, ölkə başçısı o rıçaqları, o problemləri bilir və yaxud da ki, ona daha çox vəziyyət aydındır hər birimizdən və ona görə də prosesləri qabaqlayır, mümkün olan təzyiqləri qabaqlayır və həmçinin də əsas xətt ondan ibarət ki, istər-istəməz prezident seçkilər bir aktivlik yaradacaqdır cəmiyyətdə müxtəlif təbəqələrin iştirakı nöqtəyi nəzərindən. Artıq hər kəs sanki bir yuxuda yaxalanmış kimi görsənir. Seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədli tələm-tələsik sərəncama cəmiyyətin və beynəlxalq ictimaiyyətin də hazırlıqsız yaxalandığını deyir. Hətta sabah Azərbaycan hakimiyyəti ATƏT-ə dəvətnamə göndərsə ki, gəlin seçkiləri müşahidə edin, missiya göndərin, ATƏT-in bu 2 aylıq müddətdə missiya hazırlayıb bura göndərməyə imkanları yoxdur. Çünki yəni qrafik, onların qrafiki tamam fərqlidir. Onlar tamamilə fərqli ölkələrdə, fərqli tarixlər üçün seçki prosesini hazırlaşıblar. Azərbaycanda seçkini müşahidə etmək üçün onlar seçkidən öncə qiymətləndirmə missiyası göndərməlidirlər. Yəni, ehtiyacların qiymətləndirmə missiyası. Bu missiya Azərbaycana gəlmədi, bu missiya Azərbaycanda olmadı. Deməli, ATƏT heç bir qiymətləndirmə, ehtiyacları öyrənmədən Azərbaycana seçki müşahidə missiyası göndərə bilməz. Bir həftə əvvəl Müsavat Partiyasından seçkiyə namizədliyi açıqlanan İsa Qəmbərə görə hakimiyyət daxili və xarici amilləri nəzərə alaraq seçkiyə tələsir. Xeyli dərəcədə parçalanma var hakimiyyət daxilində. Və ciddi beynəlxalq səbəblər də var. Mən hesab edirəm ki, ən önəmli beynəlxalq səbəb odur ki, beynəlxalq birliyin Rusiyaya qarşı sanksiyaları, təcrübələri artıbdır. Putin rejimi zəifləməkdə davam edir. Və oktyabrda Putin rejiminin zəifliyi indikindən qat-qat çox olacaq. Zəif Putin rejimi isə, zəif Moskva hakimiyyəti isə postsovet məkanındakı Əliyev rejimi kimi avtoritar rejimləri müdafiə etməkdə daha çox çətinlik çəkəcək. Və bütün bu amillər Azərbaycandakı hakimiyyəti seçkiləri önə çəkərək mümkün qədər qısa müddətdə cəmiyyət seçkilərə hazırlaşmadan, demokratik düşərgə seçkilərə tam hazır vəziyyətdə olmadan seçkiləri saxtalaşdırmaq və zorakı üsulundan hakimiyyəti qoruyub saxlamaq istəyir. İsa Qəmbər yeni sərəncamla həm də namizədlərin zamanının oğurlandığını söylüyor. Bu müddətə seçki kampaniyası aparmağın mümkünsüz olduğunu deyir. Vətəndaşlar isə seçkinin qabağa çəkilməsinə fərqli fikirlər bildirirlər. Oktyabrda havalar soyuq olurdu, ona görə indi havalar istidir. İstiləşməklə əlaqədar olaraq, nə qədər tez olsa o qədər də yaxşı olar. Elə isə prezidentimiz özü seçilsə yaxşıdır. Bundan sonra gələnlər ac olacaq. Elə tox yaxşıdır. Bu şeyə görə də, bu demokratiya azadlığa görə, millətin azad yaşamasına görə, azad dövlət olmağına görə. Həmişə oktyabrda oldu. Mən özüm məlumə işləyirəm. Hər şey yaxşı olmaqdan ötürü edirlər bunu ki, yəni, hər şey normal keçsin. Yəni, mən inanmıram. Sakit həyatdır, bax yaşayırıq özümüz üçün. Bu da onların bir siyasətidir. Ona biz qarışa bilmərik. Ən azından dərinliyinə gedə bilmərik. Bu elə bir dərin bir sirdir ki, məncə onu sıradan biri cavablandıra bilməz. Çox qəliz bir şeydir. Açıqlamasını ancaq özləri bilə bilərlər. Xalq bilə bilməz. Xalq nəyi bilir ki? Elə qələm üstündə, yəni elə bu seçilmiş bir şeydir. Elə bu yaxşıdır, deyəmə. Onları biri var doymuş məlum, biri var doymamış məlum. Elə bu doymuş məlum, biz elə illa yaxşıdır. Biri gələcək, ac olacaq, o gələr elə olur. Gələ də həmən bir vəziyyət əmələ gələcək, başlayacaq o da. Elə bu yaxşıdır, buna mən inanmam, bu yaxşıdır.
Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov prezident seçkisinin önə çəkilməsinə münasibət bildirib. Bu il may ayından başlayaraq ölkəmizdə çoxlu sayda mühüm yerli və beynəlxalq səviyyəli tədbirlər keçiriləcək. Onların sırasında Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 100 illiyi çərçivəsində silsilə tədbirləri, beynəlxalq humanitar forumu və digərlərini qeyd etmək olar. Həmin tədbirlərin əksəriyyəti ilin sonuna təsadüf edir və seçkilərlə üst-üstə düşür. İlk dəfə olaraq Azərbaycanda prezident 7 il müddətinə seçiləcək. 2016-cı ildə referendumla dəyişən konstitusiyaya görə prezident növbədən kənar seçki elan edə bilər. Həmin dəyişikliyə görə növbədən kənar seçkinin keçirilmə müddəti də 3 aydan 2 aya salınıb.